Qəbələ rayonunda sahəsi 240 kvadrat metr olan evin zirzəmisində partlayış baş verib. Bir xəbər Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir ki, partlayış dalğasının təsirindən evin döşəməsi dağılıb və ara kəsmə divarlarında çatlar əmələ gəlib. Yanğın hadisəsi olmayıb, hadisə zamanı 4 nəfər xəsarət alıb. İlkin ehtimala görə partlayış məişət qazının sızması nəticəsində baş verib.